Xəstə sol tərəfli sancı ilə gəlsə də, onun sağ böyrəyinin nə dərəcədə bərbad olduğunu görürük. Sağ böyrək 4-cü dərəcəli blokada və sağ böyrəkdə akustik kölgə verən ən böyüyünün ölçüsü 22 mm və 20 mm konkrement. 4-cü dərəcəli pielektaziya. Bu bunun sağ böyrəyidir. Hansı ki o böyrəkdə sancı yoxdur. İndi isə sol böyrəyə keçirik. 14-12 mm daşlar, 13 mm daşlar, eyni zamanda 17 mm, 11 mm, 10 mm konkrementlər aşkar olunur. Axarın yuxarı üçdə birində ölçüsü çox böyük bir daş düşüb. 16 mm daş axardadır. Ona görə də böyrək blok olunur. Sidik hissəsi tam doludur. Konturları hamar aydın. Divarları qalınlaşmayıb. Prostat vəzi deyirəm. Baxın, bəzi ağzı göyçəklər mənə yazırlar. Böyrəkdə daş əmələ gəlmək yalnız prostat vəzindən bağlıdır. Mənim əzizim, baxın bu xəstənin prostatına. Bu prostat vəzin ikinci pozisiyasıdır. Görürsünüzmü? İndi həcmi tapırıq. Həcmi tapırıq. Birinci ölçü 34, ikinci ölçü deməli 29, üçüncü ölçü 33, həcm 18. Mən o ağzı göyçəklərə özümü tutub deyirəm ki, böyrəkdə daş əmələ gəlmə. Hamının prostatı ilə bağlı deyil. Görürsünüzmü? Unikal prostat. Heç bir fibroz sahəsi yox, heç bir kalsinatı yox, lakin böyrəkdə daş var. O daş buradan rahat tökülə bilər.